Keşler görüşüne gelin. Velidin adamları ilə vuruşacaqsan? Yox, Velidin adamları bizlə vuruşacaq. Fərqi nədir, bu mübarək? Fərqi budur ki, qardaş qırğınını biz yox, Velid başlayacaq. İgid, xəlifənin fitvası Kufiyə yetişənə qədər biz bu dağlarla, dərələrlə dostluq edəcəyik. Vuruş, Əbu Mübərrə, vuruş. Biz gözləyirik. Xoş gördüyüm, Ömin. Xoş günün olsun, Cündəb. Xoş gəlmisən, Malik. And olsun Allaha. Qılıncla necə zərbə indirdiyini eşidəndə qibt elədim sənə. Əhsən. Sənin zərbən əlinin Xeybər döyüşündəki zərbəsini yadıma saldı. Cündəb, böyük bir iş görmüsən. Dünən gecə Kufə fitnə içərisində idi. Göyləri də qara bulud almışdı. Allah'a şükür olsun ki, salamatsan. Nədir səni təşvişə salam, Malik? Bizi Kufə əmiri qəzəbləndirir. Vəlid bizim həm fikirlərimizə divan tutur. Çox nahaq yerə. Vəlid kimilər dövləti Qeysər və Kəsrə kimi idarə etmək istəyirlər. Amma o vəzifənin var dövlətin əllərindən çıxdığını bilmirlər. Şeyh xəbər göndərib sənə. Şeyhdən nigaran idim. Onun qəzavəti Vəlid kimiləri çox narahat idi. Halı necədir? Həmişə olduğu kimi yaxşı deyil. Vəlidin pis əməlləri də onu bir tərəfdən sıxır. Cündəb, yəqin bilirsən ki, Əli haqqın özüdür. Allahın rəsuluna o bizim hamımızdan yaxındır. Özü də vəhiydə alimdir. Əli xəlifə Osmanla beyyətdədir və xəlifənin nümayəndələrini özlərindən yaxşı tanıyır. Yəqin ki, Əlinin sakit oturmağının sirrini də bilirsən. Bil və agah ol. Bütün şəhərlərdən xəlifəyə xəbər çatdıran Mərvan İbni Həkəmdir. Sizin mübarizənizin xəbəri ona çatmazdan qabaq Mədiniyə gedib Əlini məsələdən xəbərdar edərsən. Cündəb, and olsun Allaha, əgər Kufənin hamilə anası fitnə doxsa, qan su yerinə axar, meyitlərdən dağ qalınar. Əgər hər yerdə qanı qanla yusalar, Məhəmməd ümməti xoş gün görməz. Cündəb, tələsməlisən. Atının nallarını təzələ. Xəlifə adından göndərilən qondarma hökm Kufiyə çatmamalıdır. Vəlid dinarı öldürməklə yaman qəzəblənib. Dinarı öldürdü? Nəşini də dar ağacından astırıb. İlahi, dinar,
qardaşım. İlahi, onu Bədr və Ühüd şəhidləri ilə bir sırada tut.